Qarabağın dağlıq hissəsindəki separatçı ordunun ləğvi məsələsi yenidən gündəmə gətirilir. Yeni Sabah AS xəbər verir ki, bu barədə Ermənistan parlamentinin deputatı Tiqar Abramyanın açıqlamasında deyilib. Onun sözlərinə görə məsələ əvvəllər Azərbaycanın təşəbbüsü və tələbi ilə həyata keçirilirdisə, indi həm Ermənistan hökuməti, həm də separatçı rejimin özü tərəfindən aktivləşdirilir və müzakirə olunur. Abramyan bildirib ki, separatçı qüvvələrin tam ixtisarı beynəlxalq və ya Qarabağın dağlıq hissəsindəki Rusiya sülh məramlılarının zəmanəti kontekstində gündəmə gətirilir. Burada birinci problem ondan ibarətdir ki, Ermənistan hökuməti bu mövzunu gündəmin müzakirə, daha dəqiq desək sövdələşmə mövzusuna çevirib, deputatı vurğulayıb. O, bu məsələnin Ermənistan hökuməti və Xankəndidəki separatçı rejim arasında razılaşdırıldığını iddia edib. Abramyan müdafiə ordusunun bölgədəki qondarma Respublikanın sonuncu istinad divarı olduğunu və bunun da dağıdılmasına başlanılacağını söyləyib. Ermənistanın 3-cü prezidenti 1-ci Qarabağ savaşında Azərbaycanlılara qarşı soyqırımda aktiv iştirak edən Serj Sarkisyan hələ də Qarabağdadır. Axaras xəbər verir ki, bir neçə gün öncə Azərbaycanın Qarabağ iqtisadi zonasının Rus sülh məramlıların nəzarəti altında olan hissəsinə gələn Sarkisyanın orada günlərdir nə etdiyi kimsəyə bəlli deyil. Bugün isə Sarkisyan Instagram səhifəsindən Qarabağdakı yeni fotosunu dostlarla adı ilə paylaşıb. Sarkisyanın fotodakı dostları isə keçmiş və qondarma Drin qondarma başçıları olmuş Bako Saakyan və Arkadi Kukasyan, həmçinin Pargev Sırbazandır. Separatçıların Qarabağda birləşib yenə hansı qətliamlara hazırlaşdığı diqqət çəkicidir.